73 <laughs> rejli. Salam Ələmdət kanal izləcilərim. Mən evəməsin Masadlı Qəsəbəsindən. Masadlı Qəsəbəsindən deyirik də. Masadlı Qəsəbəsinin Akim Abbasov küçəsində 169 nömrəli marşrut xəttinin üzərində yolu asfalt olan 3 otaqlı, ərim yanda ev mənzilini tanış edirəm. Xatırladım ki, bax belə bir gözəl bir darvazəsi var. Hətta rahatlıqla maşın daxil olur. Evimizin sənədləri tam qaydasındadır. Bir başdan faraq qədəliq satqıdır. Bax belə bir evimizin gözəl bir fasadı var. Derələndə əgledəyimizin qiymətini mən sınaq edəcəm. Evimiz 4 daş kürsüdədir. Həqiqətən tam daşla dörkanlılar düklü gətlilər vurulub. Hazır vəziyyətdədir. Yaşa. Mənzilimiz həqiqətən də çox təzədir. Bu qiymət 3 otaqlı evimiz çox az halda olur. Qazna kimi çəkilib, elektrik xətti çəkilib, kombi sistem çəkilib, hazır vəziyyətdədir. İndi isə evimizi ilə məhs tanış edim. Evimizin qiymətini xatırladım ki, 38.000 manatdır. Təzil olaraq satışa çıxıb 3 otaqdan ibarətdir. Solda bax belə bir qonaq otağıdır. Bundan studiya ilə düzəldirilən döşəməsi ə, keçmə pol taxtasıdır. Burada da xona husudiyədə elektrik və sanitern işləri hazır vəziyyətdə çəkilib, qaz na kimi çəkilib, su toxunu da çəkilib. Burada istəyə görə bağlaya bilərsiz, istəyə görə belə açıq da saxlaya bilərsiz. Yəni alıcının istəyinə asılıdır. Evimizin hüsrələrinə kimi qoşul, hüsrələ nə təchiz olunub. Və burada sağ tərəfdə evimizin sanitariya, atar qovşağıdır. Burada gördüyünüz kimi bütün sistemlər seçilib və hazır vəziyyətdədir və Abadanov məna kimi qolun moy kasidə oyuntaza düşüdür. Hamısı hazır vəziyyətdə. Burda tuşluq asınıb, istifadə edətsiz. Burası isə yataq otaqlarından biridir. Bax belə bir gözəl bir yataq otağıdır. Evimizin hündürlüyü 3 metrdir. Aboylar da gördüyünüz kimi belə bu aboylardır. Həqiqətən də Çox sərfəli bir qiymətə satışa çıxıb. Burada kombi sistem çəkilib, hazır vəziyyətdədir. Bax, belə bir gözəl bir evimizin satışı mövcuddur. Sənətlər bir də xatırladım ki, bir başqa normal qaydada alıq-satış çıxarışıdır. Xüsusi mülkiyyət yaşayış məntəqələrin torpağıdır. Burada sonuncu yataq otağıdır, 3 otaqdan ibarətdir. Pəncərələrin qarşısında kəsən bir maneə yoxdur. Bütün pəncərələrin qarşısı ən azından 1.50 metr yar məsafəsi var havalanması, işıqlanması yetərlincə gözəldir. Ətraflı məlumat üçün zəhvra bilərsiniz. Kanalımıza abunə olmağı video bəndən unutmayın. Yeni satışa çıxan evləri birinci növbədə siz tanış ola bilərsiniz. Burada da gördüyünüz rəhətsin həyətinə maşın daxil olur və yenə də stolsuq qoyub rəhətsilik istifadə edə bilərsiniz. İnşallah ev olmayan insanlara Allah Taala belə gözəl evlər qismət etsin.